Xalq içində daha çox Semaşka kimi tanınan bir sayılı şəhər kliniki xəstəxanasının baş həkimi Sultan Əliyev mətbuata verdiyi son açıqlamasında bildirib ki, onların xəstəxanasında bütün xidmətlər pulsuzdur. Kanal 13 məsələ ilə bağlı sorğu keçirərək Semaşka və digər dövlət xəstəxanalarından istifadə edən vətəndaşların pul verib verməməsi ilə maraqlandı. Yəni, Semaşkanın xidmətlərindən istifadə edədiniz də? İndi hə. İndi hə, bu dəqiqə. Cərrahiyyə kursu. Ödəniş elədiniz? Elədik. Siz bəs onları dedinizmi ki, yəni ki, bu ödəniş eləməməliyik? Yox, soruşmadım. Soruşmadınız, ödəniş elədiniz. Oldu, çox sağ olun. Dövlət xəstəxanalarınız xidmətindən? Dövlət xəstəxanasında yox. Ödəniş eləmirsiniz? Yox. Razısınız xidmətlərini? Şəhəlik razıyam. Pul vermirik, istəyən də yoxdur, heç ona meyilli də deyirlər. Baxmağına da yaxşı baxırlar, yaxşı müayinə edirlər. Dövlət xəstəxanalarından ümumiyyətlə az istifadə edirəm belə, çünki ehtiyac olmur, çox şükür. Olanda da ki, belə normal dövlətmişim ödəyirəm də, çox artıq bir şey olmur. Deyirik orada, rahat yoxlayırlar, pul da yoxdur orada. Pul vermirik, yox. Razısınız da? Və əlbəttə, kim razıdır ki, hamı razıdır. Hizmet hakkı platlı poliklinikalar var, oraya ödeyirik. O olmasa da hekimin hakkını vermeliyiz. Hizmetten rahatsız mı? Kim vermekten razı olur ki, ben de razı olam. Bunda da, önü geldi ona, dedi ki, sağlamak lazımdır. Hastanın fikirleşmiyorlar, dedi ki, hastanın yiyesi varsa gelsin kapağa. Yoksa, sen salamın, yüzü kıbleye. Pul verirsiniz de? Pul vermesi bakıcıyla. Oh, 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 oh